Həqiqətən Allah tərəfindən çox xoşbəxt insanam ki, vaxtıykən çalışdığım KMN komandasında, sonra qazandığım Oktay kimi gözəl dostlar yalnız və yalnız mənim ruh yoldaşım olublar. Bizim rəqabətimiz yalnız və yalnız elədiyimiz işlər və onun nəticəsi yox, verdiyimiz töhfələrdən ibarət idi. Rəqabət onda idi. Kim daha çox işə töhfə verə bilib? Və maraqlı bir məsələdir ki, bu elə bir dostluq idi, elə bir qardaşlıq idi, elə bir ruh yaxınlığı idi ki, o yalnız və yalnız yaracılığa, yalnız və yalnız qabağa aparırdı. Oktay da mən də oturanda dedi, gör necə fürsətlər var, gör xaricdə, bunlar neynirlər, biz burada yatmışıq. Gör bunlar neynirlər, bizim bu rəqiblər gör neynirlər, düşmənlər gör, biz niyə, Oktay gəl bunu eləyək, gəl filan eləyək, sən onu, sən bunu tanıyırsan, mən onu qoşaram. Yəni ikimiz də başa düşürdük ki, mədəniyyət, incəsənət, media sahəsi o qədər böyükdür ki, biz ikimiz çox balacaq. Biz dünyanı dağıtsaq belə heç nə elə bilmərik. Yəni, hamıya yer çatacaq, hamıya vaxt çatacaq. Sadəcə, çox təəssüf Oktayın vaxtı çatmır.